8 dekabr bir daha salamlayıram sizi, əziz və dəyərli müştərilər. Yeni balıqlarımız bir daha gəldi. Zəhmət olmasa yaxından çəkək. Deməli, xanılarımız bax parisolov balığı 4 manat 99 qəpik, yəni sveji şəkildə gəlir. Akvaryumda baxa bilərsiniz bax. Hamısı diri-diri üzür. Yəni sazanlarımız 4 manat 49 qəpik. Yəni, bu qiymətlər yəni heç yerdə yoxdur. Qəşəng dəniz sudaqlarımız var. 7 manat 99 qəpikdir dəniz sudaqlarımız. Yəni hər yerdə 12 manat, 13 manat. Bax kütümlərimiz 13 manat 49 qəpik. Kifallarımız 8 manat 50 qəpik. Hamısı dəniz balıqlarıdır. Bax supralar, bu da dəniz balıqlarımızdır, daradolar. Hər yerdə 19 manat, 20 manatdır. Amma bizdə 16 manat 49 qəpik. Beramullarım hamısı bax beramullar 6 manat 49 qəpikdir. Təmiz Dağıstan beramuludur. Yəni hər yerə baxa bilərsiniz. 9 manat 10 manatdır beramullar. Amma məndə 6 manat 49 qəpikdir. Farellərim 12 manat 50 qəpikdir. Super farellərimdir. 2 kiloluq farellərdir. Balıqların təmizlənməsi, doğranması, qablaşdırılması pulsuzdur. Naqqalara baxa bilərik, zəhmət olmasa. Bir dənə naqqanı çəkək. Baba diri şəkildədir bax. Diri şəkildə naqqalardır. Bax görürsüz tərpənir. 4 manat 50 qəpikdir kilosu. Naqqalarımız 4 kiloluq, 5 kiloluq gəlir. İnşallah bir dənə zəhmət olmasa kişmiş kimi bir dənə ətlərimizi də çəkək. Bax dana ətləri. Hər gün yenilənir. Bu gün də yeni kəsilib. Təmiz Ağdam heyvanıdır. 16 manat 49 qəpik, hər yerdə 18 manatdır dana əti. Və balıqların bir daha deyirəm, təmizlənməsi, doğranması, qablaşdırılması pulsuzdur. Ünvan 9-cu mikrorayon ucuz market, yolunuzu gözləyirik.